bizim prezident bu qədər deyir ki, vətəndaşlara incitməyəcəyik. Ədalətli şəkildə davranarız. Bəs hanı bizim qanun. Bu da ədalət. Mən bu günkü günə qalmışam çöllərdə. Kanalımıza müraciət edən Natik Kərimov bildirir ki, o 2000-ci ildə ailə həyatı qurub. 2016-cı ildə ev inşasına başlayarkən həyat yoldaşı ilə arasında mübahisələr yaranıb. Deyir ki, o həmin ərafələrdə ikinci evini də inşa edib və mübahisələr şiddətlənib. Daha sonra isə həyat yoldaşı ilə ayrılıblar. Nəticə etibarilə vətəndaşın hər iki mənzili əlindən alınaraq xanıma verilib. Nati Kərimov 2019-cu ildə yenidən ailə həyatı qurub, hal-hazırda 2 övladı var. Kirayda yaşayır. Baş vermiş problemlə bağlı Binəqədi rayon məhkəməsinə müraciət etsə də 3 ildir ki, məsələnin ösərlinə tapmadığını bildirir. Təfərruatlar video reportajda. Bakı şəhəri Binəqədi rayon mübtəzəri qəsəbəsinin sakiniyəm. Mən 2000-ci 2000 ildə ailə qurdum, e, bir xanım aldım yanımda uşaqlı. 2016-ya qədər bu evlilik sürdü. 2016-da mən 3 e, otaqlı ev tikmişdim. 2016-da ev tikdim. Sonra bax bizdə evə başladığım mübahisələr. Sonra yanında 2 otaqlı daha bir ev tikdim orda. Bu qadın başladı mənə daha hər tərəf hər gün şərləməyə, böhtanlamağa mələqə, hər dəfə bir şərh, bir böhtan, kim məni bu evdən uzaqlaşdırırsın? Məqsədə nail oldu. Məni uzaqlaşdırdığı evdən polis alınam. Kim onu şəraitləram, bu deyirəm, vururam, elirəm balasına. Məni bir də nə paltara çıxdı mən evdən. Gedim birə qədər rayon məhkəməsinə. Bölgəyə. Kim iki evdən birini mənə versinlər. Üçünə yaxını ki məhkəmə gedirəm. Hələ də ki mənə yemək öşürdülər. Nə mənim bir işimə baxılır. Mən qalmışam evsiz, eşsiz. Kirayə kirayəçi qalırdım. Kirayə pul da verə bilmirəm. 2 dəran Azərbaycanlı uşağım var. 2019-da ailə qurdum. 2 Azərbaycanlı uşağım var. Qamışın çöllərində. Sizdən çox xahiş edirəm. Mənə kömək edəsiz, işıqlandırasınız, yayımlaysınız, bunun da ki, binəqədər rayon məhkəməsi mənim başımı çox oynasıb, çox mənə incidir. Bu qədər ədalətsizlik olmasın. Mənim 2 dənə evim ola ola, mən əzab, əziyyətlə tikmişəm bu evi. Belədir, kağızı məndə. Bütün kommunal səmləri, kağızları, sənədləri hamısı mənim əlimdə ola ola məhkəmənə mənə deyir, gələ sübut gətir, sübut gətir, sübut gətir. Mən ona sübut gətirdiycə bu işi uzadırdılar. Bir hakim vaxtı radd elədi. Sonra başqa bir hakim vaxtı, hələ o da deyir, sübut gətir, sübut gətir. Mən gətirdisə yenə də işimi radd etdilər. Məni öz evimə halada köçürmədilər. Mən qalmasam evsiz eşiyirsiz. Sizdən çox-çox xahiş -çox edirəm. Bunu yarım liyasız Yenidə Ray mahkəməsi. Sizdən çox xahiş edirəm, Araz müəllim, işə düzgünə baxılsın. Mənim ki körpə oşağım var. Mən qalmısam evsiz, eşsiz, heç yerə evim yoxdur mənim. Mən çöllərdəyəm, yoldaşım landı ki, ailəmdir. Çox əziyyətlər çəkdim mən. Hər dəfə məni şəhərlərdə verirdi polisa məni. Ki bu evdən heç bir pay mənə düşməsin. Bugünkü gündə bu işdə nə otağlı da evdə özü yaşayır. Bir oğlum, bir qızım. Na o itdigər iki otağını da verib kirakeş. Bunu 6-cı bölmədə bilir. Kim müqaviləsiz kirakeş quraxıb evə amma mən qalmışam çöllərdə. Bu nə dərəcədə düzgün bir şeydir ki? Nə 6-cı bölmə sayır, nə bir qanun sayır və bizim prezident bu qədər deyir ki, vətəndaşları incitməyiz. Ədalətli şəkildə davranaruz. Və sanılır bizim qanun Bu da ədalət. Mən bu günə qalmışım çöllərdə. Də belə də olmaz axı. Əlinizi qoyuz vicdanınıza. Nə qədər rayon məhkəməsi düzgün qərar çıxardır. çıxardınız. Çıxardınız sözü likvid dəyərində evi. Mənim 60-70 min civarında olan evi çıxarmısız 28 minə. Hələ də bir şey ortada yoxdur. Belə eləməyin, xahiş edirəm. Məni öz evimə köçürdüz.